Birinci ixtisas qrupunda 25 prezident təqaüdçüsündən niyə 17 nəfəri məhz Bakı Ali Neft Məktəbini seçdi? Qardaşım artıq qəbul olmamışdan qabaq da qabağına məqsəd qoymuşdu ki, Bakı Ali Neft Məktəbinə qəbul olsun və o Bakı Ali Neft Məktəbinə qəbul olandan sonra mən də çalışdım ki, prezident təqaüdünə layiq görülərək Bakı Ali Neft Məktəbinə qəbul olum. Bizim qardaşımız abituriyentdir və biz də öz prezident təqaüdümüzdən bəzi ona pul veririk. Yəni o düzü bunu o qədər hiss eləmir, amma biz əslində ona bildirmək istəyirik ki, bu prezident təqaüdü almaq necə bir hissdir. Yəni biz ona bir növ hazırlayırıq ki, o da prezident təqaüdünə layiq görülsün. Ali məktəb tələbələri üçün prezident təqaüdü 2001-ci ildə Ulu Öndərimiz Heydər Əliyev tərəfindən təsis edilib. Düz 13 il bundan əvvəl bu mükafatı qəbul imtahanlarında ən yüksək nəticə əldə edən 25 tələbə qazanıb. Sonrakı illərdə bəxti gətirən tələbələrin sayı bir az da artıb. Bu şərəfli və məsuliyyətli ada indi ildə 102 tələbə layiq görülür. Əvvəlki illərdən mükafatın məbləği də artıb, 165 manat olub. Ailə var ki, bir evdə iki tələbə prezident təqaüdü alır. Bu haqda bir qədər sonra. Tələbə qəbulu üzrə Dövlət Komissiyasının statistik təhlilinə görə Bakı Ali Neft Məktəbi bu il reyting cədvəlində 668 keçid balı ilə yenə birinci oldu. Bu dinamik göstərici Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin sərəncamı ilə hər il yüksək bal toplayaraq ali məktəblərə daxil olan tələbələrə verilən prezident təqaüdlərində də özünü göstərib. Bakı Ali Neft Məktəbinin 2012-ci ildə 11, 2013-cü ildə 15, bu il isə 17 nəfər tələbəsi prezident təqaüdünə layiq görülüb. Əvvəlcə tanımağa layiq iki prezident təqaüdçüsü bir ailənin iki övladı ilə sizi də yaxından tanış etmək istəyirik. 2013-cü ildə qəbul imtahanda 690 bal toplayaraq Bakı Ali Neft Məktəbinə qəbul olmuşam, prezident təqaüdçüyəm. Qəbul imtahanlarına hazırlaşmazdan əvvəl artıq sınaqlarda yüksək bal topladığım üçün əsas məqsədim prezident təqaüdünə düşmək idi və qəbul imtahanından qabaq ətrafındakı hər kəs mənə bunu stimul verirdi ki, prezident təqaüdünə düşəsəm və mən də düzə özümün əsas məqsədim 700 bal toplamaq idi, amma ən azından prezident təqaüdünə düşmək istəyirdim və şükür buna nail oldum. Bakı Ali Neft Məktəbini seçdim və artıq bura daxilində gördüm ki, burada heç tək prezident təqaüdçü deyiləm və mənim kimi 14 nəfər prezident təqaüdçü də Bakı Ali Neft Məktəbini seçib və bu da mənim bir növ sevindirdi. Birinci dəfə 8-ci sinifdə prezident təqaüdü haqqında eşitmişdim. İlk əvvəllərdə bunun mahiyyətini elə də yaxşı başa düşmürdüm. Amma bilirdim ki, prezident təqaüdü yüksək bal toplanmış tələbələrə verilir. Daha sonra isə 10-cu sinifdə oxuyanda qardaşım hazırlaşırdı və 11-ci sinifdə oxuyurdu. Və qəbul imtahanını verəndən sonra 690 bal topladı və prezident təqaüdünə layiq görüldü. Bundan sonra isə evimizdə onun adı daha çox hallandı. Həm də məktəbdə də onu çox tərifləyirdilər. Ona görə də bu məndə biraz da həvəs oyatdı və mən də prezident təqaüdçüsü olmaq üçün çalışdım və yekunda mən də 687 bal toplayaraq prezident təqaüdçüsü oldum. Hər il yüzlərlə 600 balı keçən tələbələr olur, lakin onlardan ən yaxşı 25 nəfər hər qrup üzrə prezident təqaüdünə layiq görülür. Bu isə daha yüksək bal toplamış tələbələr arasında da bir növ fərqlənmə yaradır və buna görə də tələbələrə daha çox stimul verir ki, prezident təqaüdünə düşsünlər. İbrahim yaşca Ayazdan böyükdür. Onun təhsil uğurları Ayaza həmişə stimul verib. Bakı Ali Neft Məktəbini də elə qardaşımın məsləhəti ilə seçdim deyən Ayaz bu qərarından da çox razıdır. Bu hələ harasıdır. Ailənin üçüncü övladı. Kiçik qardaşım da artıq gələcək karyerasını bizim kimi bu təhsil ocağında davam etdirəcək deyən İbrahim çalışır ki, onları həmişə nümunə olsun. Prezident təqaüdünə layiq görülmüşdüm, istəyimi çatmışdım, amma sonra artıq yeni bir istəyim yarandı. Bu da prezident təqaüdünü saxlamaq idi. Düzü, yəni özüm o qədər əmin olmasam da çalışdım, çünki prezident təqaüdçüləri digər təqaüdçülərdən fərqlənir və bu bir növ fərqləndiricidir, həmişə öndə gedən tələbələrdən olursa. Qardaşım Ayaz da prezident təqaüdünə layiq görüləndən sonra artıq bütün diqqət evin kiçik qardaşıma yönəldi və o da hamı artıq ona, ətrafında olan hər kəs ona bildirir ki, sən də prezident təqaüdünə layiq görür, sən də qardaşın kimi yüksək bal topla və bu da onda artıq, o da üzərində işləməyə başlayır və sınaqlarda artıq 600-ü keçsə də yəni o qədər yüksək bal toplamır, amma üzərində çalışır, inanıram ki, o da bizim kimi prezident təqaüdünə layiq görüləcək.
Müxtəlif saytlarda, xəbər portallarında prezident təqaüdü barədə araşdırmışam və gördüm ki, dünyanın bir neçə nüfuzlu ali məktəblərində də prezident təqaüdü təsis edilməyib, lakin bizim ölkədə var. Bu isə ilk növbədə dövlətin ölkə rəhbərliyinin tələbələrə olan xoş qayğısından irəli gəlir və bizim də borcumuzdur ki, bu qayğının nəticəsini yaxşı verək.